Kəşf bölməsində demək olar ki, hər yerdə qarşımıza çıxan bir pinqvin var. Nihilist pinqvin. Bu pinqvin hadisəsi nədir? Niyə bu qədər populyardır? Maraqlanıb araşdırdıq və tapdıqlarımızı sizin üçün bir videoda topladıq. Werner Herzogun 2007-ci ildə çəkdiyi bir sənədli filmdə bir pinqvin qəfil sürüsünü tərk edib əks istiqamətə doğru gedir. Amma niyə? Heç kim onu çağırmır, heç kim dayandırmır. Sənədli filmin açıq şəkildə göstərdiyi isə budur. Getdiyi yol qəti ölümlə nəticələnir. Bu pinqvinin viral olmasının səbəbi tək bu deyil. Ona yüklənən bir məna var. İnsanlar bu pinqvində öz həyatlarını görürlər. Monoton gündəlik, dəyişməz qaydalar, hamının getdiyi eyni yol. Video instinktlərə qarşı çıxmaq, sürüdən ayrılmaq, riskli də olsa öz istiqamətini seçmə ideyası ilə üst-üstə düşür. Ona görə sevilir, ona görə paylaşılır. Çünki bu pinqvin düzgün yolu tapmağa çalışmırdı, qazanmağa da çalışmırdı. Böyük ehtimalla bacarmadı da. O sadəcə olduğu yerdə qalmağı rədd etdi. Amma hekayənin elmi tərəfi romantik deyil. Alimlərin bildirdiyinə görə nadir hallarda pinqvinlərdə belə davranışlar müşahidə olunur. Səbəb çox vaxt daxili istiqamət mexanizminin pozulması və ya nevroloji problemlərdir. Yəni pinqvin azad olmaq üçün yox, yolunu itirdiyi üçün dağlara gedir. Məsələ də elə buradadır. Bunu bilirik, amma yenə də pinqvinə simpatiya duyuruq. Faktlar bir tərəfdə qalır, hisslər isə başqa yerdə işləyir. İçimizdə təhlükəsiz yolu tərk edib naməlum bir dağa doğru getmək istəyən, səbəbini tam izah edə bilmədiyimiz bir his var. Bu video elmi cavabdan çox həmin hisslərə toxunduğu üçün yadda qalır. Niyə də yox?